Azad olunmuş ərazilərdə tele-radio yayımı üçün tezliklər müəyyənləşib. Bu Milli Televiziya və Radio Şurasının 2021-ci il üzrə hesabatında öz əksini tapıb. Bildirilib ki, azad olunmuş ərazilərdə yerüstü rəqəmsal televiziya yayım şəbəkəsinin qurulması məqsədi ilə müvafiq hesablamalar aparılıb, əhatə zonaları çıxarılıb. Şuşa və Hadrud radio-televiziya yayım stansiyalarından televiziya yayımının həyata keçirilməsi üçün istifadəyə yararlı boş olan tezliklər müəyyən olunub, müvafiq əhatə zonasını təmin edə biləcək televiziya vericilərinin gücləri hesablanıb, gələcəkdə qurulacaq radio-televiziya antenaları üçün güllənin forması və hündürlüyü haqqında təkliflər verilib. Hesablamalar zamanı Ermənistan Respublikası ərazisindən yaradıla bilən interferensiyaların səviyyələri də nəzərə alınıb. Eyni zamanda, işğaldan azad olunmuş ərazilərdə radio yayım şəbəkəsinin qurulması üçün hesablamalar aparılıb, əhatə zonaları çıxarılıb. Şuşa, Xadrud, Cəbrayıl, Kəlbəcər, Qubadlı və Laçın radio-televiziya yayım stansiyalarından radio yayım nın aparılması üçün ərazinin diapazon üzrə tezlik toru araşdırılıb, istifadəyə yararlı boş olan tezliklərin siyahısı çıxarılıb, tələb olunan əhatə zonasını təmin edə biləcək radio yayım vericilərinin gücləri hesablanmış və bütün ümumölkə radio yayım proqramları üçün Şuşa və Hadrud radio-televiziya yayım stansiyalarından yayım üçün işçi tezliklər ayrılıb.